Kristal Abşeron yaşayış kompleksində yeni bir iki otaqlı mənzilin çəkilişinə gəlmişik. 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Kupçalıdır, əşyalarla birlikdə satılır. Ümumi sahəsi 61 kvadratdır. Belə bir qonaq otağı var, görürsünüz. Səliqəli, təmiz, baxımlı bir evdir. Burada belə bir koridoru var. Yeni tikilən binalarda yerləşir. Burada sanitar qovşaqdır. Burada belə bir yataq otağı var. Belə bir yataq otağıdır. Burada belə bir mətbəxi var. Mətbəxin qarşısında balkonu da var. Xırdalan şəhərində Kristal Abşeron 1 yaşayış kompleksində yerləşir. Əşyalarla birlikdə satılır, orijinal iki otaqlıdır. Belə bir koridor hissəsi var. Bu evin qiyməti 108 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.